Avropa Şurası Parlament Assambleyasında Azərbaycanla bağlı heç bir qətnamə qəbul olunmayıb və Gürcüstan nümayəndə heyəti Azərbaycana qarşı səs vermədə iştirak etməyib. Bu sözləri millət vəkili Erkin Qədirli deyib. Azərbaycanla bağlı aşbada ümumiyyətlə heç bir qərar qəbul olunmayıb, qətnamə layihəsi də olmayıb, səs vermə də olmayıb. O xəbər haradan qaynaqlanırsa, niyə yayılıbsa bilmirəm. Amma belə bir şey olmayıb. Gürcüstanın nümayəndə heyəti erməniləri dəstəkləməyib və Azərbaycana qarşı səs verməyib. Ümumiyyətcə, Azərbaycanla bağlı səs vermə olmayıb, heç bir qətnamə layihəsi də olmayıb. İTV Xəbərin Avropa Şurası Parlament Assambleyasının müvafiq sənədləri ilə tanış olması nəticəsində məlum olub ki, aprelin 19-da Avropa Şurası Parlament Assambleyasında erməni diversantları məsələsinin gündəliyə salınmasının müzakirəsi zamanı Gürcüstan nümayəndə heyəti səs vermədə ümumiyyətlə iştirak etməyib. Bu məsələnin sesiyada müzakirəsi zamanı da Gürcüstan nümayəndə heyəti bu məsələ ilə bağlı Azərbaycanın əleyhinə çıxış etməyib.